Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının baş katibi Ermənistanın may ayında Azərbaycanla sərhəddə yaranmış gərginliklə bağlı etdiyi müraciətinə baxaraq cavab verib. Bunu Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının baş katibi Stanislav Zas deyib. Onun sözlərinə görə İrəvanın müraciəti ilə bağlı Müdafiə Nazirləri, Təhlükəsizlik Şura üzrə katiblər, o cümlədən Xarici İşlər Nazirləri səviyyəsində məsləhətləşmə aparılıb və qarşı tərəf də məsləhətləşmənin nəticəsi ilə məlumatlandırılıb. Bundan əlavə olaraq, KTMT-nin Xarici İşlər Nazirləri Şurasının düşənbədə keçirilən iclasında müzakirə olunub, o qeyd edib. Zas bildirib ki, Ermənistan cənubundakı vəziyyət daim diqqət mərkəzindədir və monitorinq aparılır. O əlavə edib ki, zəruri informasiyalar ən müxtəlif mənbələrdən, o cümlədən Ermənistan və Rusiyalı sühməranlılardan alınır.